Yeni il gecəsi İstanbulun Reina gecə klubunda törədilən terror aktı ilə bağlı aparılan istintaq işi yekunlaşıb. Türkiyə mətbuatının verdiyi məlumata görə İstanbul Cümhuriyyət Baş Prokurorluğu Terror Mübtəşəkkil Cinayətlər Şöbəsi tərəfindən hazırlanan iddianamədə terrorda həyata keçirən terrorçu Əbdülqadir Maşaripov 1 nömrəli şahid olaraq tindirlib. Ondan başqa iddianamədə daha 56 şahid də yer alıb. Maşaripovun qəsdən adam öldürmə, silahlı terror təşkilatına üzv olma cinayət maddələri üzrə 40 dəfə ağırlaşdırılmış ömürlük cəzaya məhkum olunmağı və 1540 2370 ilə qədər həbsdə cəzalandırılmağı tələb olunub. Terrorçunun həyat yoldaşı Zarina Nurullayevanın da eyni cinayət maddələri üzrə 40 dəfə ağırlaşdırılmış ömürlük cəza almağı, lakin 148 ildən 2300 ilə qədər azadlıqdan məhrum olunmağı istənilib. Digər şübhəlilərin isə ağırlaşdırılmış ömürlük cəza ilə və ya 7 ildən 15 ilə qədər həbsdə cəzalandırılmağı tələb olunub. Xatırladakı dekabrın 31-dən yanvarın 1-inə keçən gecə Reina klubunda törədilən terror aktı nəticəsində O 19 nəfər ölüb, 66 nəfər yaralanıb. Terror aktını törədən Əbu Məhəmməd Xurasani kod adlı Əbdülqadir Maşaripov İstanbulun Esenyurt vilayətində işit hücrəsində edilən hücum nəticəsində 4 nəfərlə birlikdə saxlanılıb. MÜZİK